Yeni ateşkəs rejimi elan olmasına baxmayaraq, Ermənistan Silahlı Qüvvələri gecə ərzində müxtəlif istiqamətlərdə mina atanlar və artilleriya qurğularından istifadə etməklə cəbhədə vəziyyəti gərginlikdə saxlayıblar. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Oktyabrın 18-ci səhər saat 07-dən başlayaraq cəbhənin Ağdərə, Füzuli, Hadrut və Cəbrayıl istiqamətlərində düşmən hücuma keçməyə cəhd göstərib. Azərbaycan ordusunun bölmələri düşmənin hücum cəhdlərinin qarşısını alıb. Azərbaycan ordusunun Füzuli istiqamətində uğurlu döyüş əməliyyatları zamanı Ermənistan silahlı qüvvələrinin hərbi hissəsi bölmələrimiz tərəfindən ələ keçirilib. Düşmən döyüş texnikası, silah, sursat və digər hərbi vasitələri tərk edərək qaçmaq məcburiyyətində qalıb. Cəbhə boyu bütün istiqamətlərdə bölmələrimiz üstünlüyü əldə saxlayıb. Oktyabrın 18-ci saat 12:30-da cəbhənin Cəbrayıl istiqamətində Azərbaycan ordusunun mövqelərinə aviya zərbələr endirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinin növbəti Su-25 hücum təyyarəsi Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən məhv edilib. Ermənistan hərbi hava qüvvələrinin polkovnik leytenantı Vyacheslav Vaskovski məhv edilib. 45 yaşlı hərbiçinin adı Ermənistan Müdafiə Nazirliyinin açıqladığı itkilər siyasında olub. Qeyd edək ki, Ermənistan kütləvi informasiya vasitələrində gedən məlumata görə Vaskovski aviasiya qoşunu hissəsinin komandir müavini olub. Oktyabrın 18-ci saat 13:00-da Horadiz istiqamətində uçuşlar keçirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinə məxsus taktiki pilotsuz uçuş aparatı Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən aşkar olunaraq məhv edilib.